qınamayın. Bu nədir, bunu eləmə də. Axı sən onun vəziyyətində deyilsən. Sən bilinmir necə olardın, onda olan problem səndə olsaydı. Bilinmir necə olar. Birini qınasın, onun elədiyi sənin başına gəlməyincə ölməzsən. Birini bir şeydə qınasan, ittiham eləsin. Bu nə idi, bunu belə demə. Siz bilmirsiniz ki, bu necə formalaşır. Sən deyirsən, axı bu bunu niyə eləyir? Axı başa düşmürsən, bunu formalaşdıran yüzlərlə amil var. Sən başqa cür formalaşmısan, o başqa cür formalaşıb. Sənin üçün asan olan şey onun üçün çox çətindir, onun üçün çətin olan şey sənin üçün asandır. Çox fərqlidir bu, çox fərqlidir. Bu mühiti sən öyrənməmiş, o yaradılışın onun xilqətindən xəbərin olsa, sən heç kəsi qınamazsın. Qınamağa haqqın yoxdur sənin heç kəsi. Ola bilər birinin düşüncəsi azdır, ola bilər birinin tutumu azdır. Sən yoluğu göstər, düzü denən, izah elə, amma qınama heç kəsi. Qınamaq mənfi əxlaqi xüsusiyyətdir. Heç kəsi qınama, heç bir insanı. Bəli, birinə yol göstərmək olar. Hərəkətini tənqid eləmək də olar. Deyirəm ki, bu düz hərəkət deyil, amma qınamaq olmaz. Bunlar fərqli-fərqli şeylərdir. Mən səni qınamaya tənqid eləyə bilərəm. Deyirəm, hərəkətin düz deyil, bunu düzəlt, amma qınamıram. Deyirəm ki, səhv eləmisən, düzəlt hərəkəti, səhvi düzəlt, ürəyin yansın, islahına çalış, amma